Teknomakondan yangrigan unchi sadosi. Umidlik qalblarning o'shmas navosi. Mehrlik dillarning o'rtaq orzusi. Yangi Zelandiyadan ovozlatgan uncha programmasi. Assalomu alaykum programmamizga xush keldingiz. Oldi bilan ziyoratimizni qabul qilganingizga tashakkurlar aytaman. Sizga mo rahmat, meni taklif qilganingizga rahmat. Shunda xush bo'ldim. Endi sizning ziyoratingizni garchi burundan planlagan bo'lsak-mu, har xil sabablar tufaylidan kechikib bugun ro'yobga chiqibdi. Shunda qilib, sog'salomat 2020 yilni uzatib, 2021 yilni jo'shqin bir kayfiyatda urush talashlashni kutib oldik. Jumladan, davlatingizning Amerikadagi saylov to'qinishi sizlarni ham emas, bizni sarasimiga soldi. Mayli kimli bo'lsin, qayerda bo'lsin, hammamizga omonlik, xotirjamlik yor bo'lgay. Jo'sh so'rmoqchi bo'lgan birinchi savolimga garchi hayotingizni bak ko'p qitim javob berganingizni ta'kidlab turgan bo'lsangizmi, sizning ziyoratingizni yana bu savoldan boshlashga to'g'ri keldi. Birinchi savolim uyg'ur tili o'rganishga qiziqtirgan sabab yoki omil. Menimcha, o'rta maktab vaqtimda Osiyo, undan Jungoga qiziqdim. Xali kitob ko'rgan shu temalarda, undan azaldan til o'rganishni yaxshi ko'raman. Shu o'rta maktabdan keyin shu uyg'urcha o'rganaman, xanzicha o'rganaman deb badim ürümçüge şuan ögendim o yada. Muşi yeterlik bomudum o cevap. Ya hemde başka bir ilgina etti gündeyimiz bir ayacallık bir sebepini kütüb atkandım çöyle yine. Bu da değil, cata yok. Anan dinkin, Joshikimiz ötge yıl bir WhatsApp grupsta tanışıp kaldık. Başta ben sizden Uyghur emesliğinizi bir kadar bilmepdim. Çünkü ilgi Uyghurçunuz pavukladı yakışıken. Elik menin atrapimdagi ba'zan muajirat tutirayotgan uyg'urlardim yaxshi ekan. Shunga elki men faqat sizni uyg'ur asli uyg'ur tilliq emas deb o'ylamabdimanda. Uning sirtamda menda siz nihoyat yaxshi ta'sir qoldirgan bir necha odatlaringiz va birinchidan elik ma tilni endi pavqlat uning ustiga elki bir xil mod uyg'urcha so'zlaydi ekansiz. Masalan, elqi pitcha, chesta deganda gaplar qilgansiz. Buni elqi qo'llan chiqmaydi-chi, shu naytilqi hozirgi zamon uyg'ur tilida so'zlaydi ekansiz. Anadan keyin bir uyg'urcha adab qoidasi haqida gap qildi ekansiz. Masalan, marhum shoirimiz G'oji Muhammad Muhammadni har doim tilga olganingizda g'ojikam deb bir chiroyli bir yaqinlik chaqirsiz. Anadan keyin yana siz elqi uyg'urlar bilan paranglashgan vaqtingizda odat masalan sizlar uyg'urlar deb bunaqa gap qilmaydi ekansiz. Ya'ni uchinchi shaxs ishlatmay biz deb gap qiladi ekansiz. Bu mo'yliqi bizning o'tirmizga aralig'ni yaqinlashtirib deb o'ylayman. Ish qilmoq shu odatlaringiz shundoq meni suyundirdi. Shuning bu mo'yliqi siz urumchida yashash jarayonida nima bo'ldimi? Yetilgan odatingizmi yo siz ammo shu madaniyatni o'rganish jarayonida mushuna qilish kerak ekan deb o'rganganmidingiz? Biz demdikan men o'zim ish qilmoqchiman siz degan tarafni. Men odatda sizlar deydigan haqiqatan sizlar demayman jo'q vaqtda, lekin shu akada deydigan ish yo'q haqiqatan Amerikada. Ashyoda turib o'rganib qolgan o'xshayman. Hozir masalan uni demay desam u g'alati tuyuladi menga. Mendan chorak odamni unda akada demay chaqirish sal g'alati tuyuladi menga. Chuqum deyman. Shu til o'rganish yolg'iz uning aliqi nima deymiz ahang yoki yiziqlam emasdan chuqum bir madaniyatni o'rganishingiz kerak. Shuni olganda tilni anadiki yaxshi o'zlashtira olasiz xuddi o'zingizni ona tildek. Shuni qilib amkin sizni aliqi nima ziyorat qilishni qaror qilgandan keyin siz to'g'riliq ozroq bir material ko'ray desam menga Xavot universitetiga o'qish bitirish testlaringizni avatib beribsiz. Shu bilan uni to'rtni ichib ko'rdim. U 140 necha betlik zo'r hajmdagi nahot yuqori saviyadagi ilmiy maqola ekan. Ammo e'tirof qilmasam bo'lmaydi. Inglizcha bu tarixiy saviyam bu maqolani qiynalmay tushangrak saviyada emas. Shundaqdimi tirishib ko'rdim. Endi mening tushanganimda sizning asosiy tadqiqot yo'nalishingiz aslida sotsialistik idea va tuzumning shu tuzumda yashayotgan kishilarga bo'lgan ta'siri-ku deyman. Undoq desangiz to'liq to'g'ri bo'lmaydi. Nima chiqadigan chog'da u bir liniyalik yo'l emas, u ikki liniyalik yo'l. Demak, shu tuzum ostida yashagan odamlar, bu tuzumning odamlarga bo'lgan ta'sirlar emas, u ham shu odamlarning shu tuzumga bo'lgan ta'siri, ham shu kishilarning bo'limi ziyolilarning
shu tuzumdan foydalanib, alaqa o'zini maqsadiga qanday yetganligi. Shu umu ba u alaqa bir demas, kuchli kerakli shu menimcha. Uber terapi undan yana alaqa inoqlab desam, mo sotsialistik tuzumda emas, alaqa demas. U faqat alaqa odamlarga bo'lgan ta'siri ham odamlarning uniga bo'lgan ta'sirlar emas, alaqa u demas, shu tuzum ostida yashagan odamlar unda not aktiv foydalangan ba'zi vaqtlarda. U garchi alaqa ba'zi odamlarga not foydasiz bo'lgan bo'lsa mu, ammo alaqa ba'zi odamlar undan intan aktiv ham alaqa ongli holatda foydalanib o'zining har xil maqsadlariga yetgan. Ham o'liqi bu har xil sayillarda ifodalangan. Shon buni masalan madaniyat tarixida mo yoki bo'lmasa endi axli tarix intellectual history jihatdan mo changli bo'ldi. Har xil sayillar ko'rgli bo'ldi uning ta'sirini. Anadiki bu shu ili nemisni ili ziyolilarni yozishining sababi dal mushu ikki xil amda gigant sotsialistik tuzumning o'tursa qisilib turgan bir ya bo'lganligi uchun mushni tanladi debmi o'yladim. Lekin bu xil sharq tushirgan masalan yolg'iz g'uljilar emasdan, masalan cho'chak ba, Altay ba bularning hammasi bizda. Ham shunday bo'lganda mushu g'ulji ziyolilarni tanlashingizda yana boshqa sabablar bormi? Albatta, amalda men ili yoki g'uljini undoq bir ittifoqi bilan jungining orasidagi ya deb tanlagan emas. Albatta, nima deymiz? Elininki mening nazarimda elininki 20-chi asrda mushundoq cho'ng ro'l o'ynaganligida, uning mana chegara rayon ekanligi noaytim aloqa muhim ro'l o'ynagan. Demak, bo'g'inanda eli ashundoq chegara rayoni bo'lganligidan, ham eli uyg'urlari, ham jungoda, ham sib ittifoqida yashaganligidan, mushundoq aloqa eli mushundoq muhim yerga aylangan desak bo'ladi endi. Hech bo'lmaganda noayt cho'ng bir omil bo'ldi bu. Noayt cho'ng bir omil. U birni bir omil emas, lekin cho'ng bir omil. Ammo men ilini chegara rayon deb talagan emasman. Balki men beshida aloqa shu uyg'urcha o'rganib uyg'ur adabiyotini tadqiq qilishni boshlab, undan ili ziyolilarningki, bo'lmag'i g'ulji ziyolilarningki 20-chi uyg'ur tarixida favqulodda cho'ng rol o'ynaganligini his qilib, qiziqib bu masalaga nimishqa shuncha cho'ng rol o'ynaganligini bilmoqchi bo'lib, undan bu tadqiqotni boshlagan. Tadqiqotni boshlab, undan barabara mushunda qaysi bir omillar bo'lganligini his qildim. Mening endi hozir yozayotgan kitobim, dissertatsiyamningki asosida yozayotgan kitobimningki asosiy mazmuni mushu. Nemishqa eli mundaq muhim bir yerga aylangan, nemishqa g'ulji ziyolilari mushundaq cho'ng ham noyati ta'siri zo'r bir turkumga aylangan. Ham bundan biz aloqa bo'libmi sotsialistik davlatlarningki bol boshqa sotsialistik davlatlarda yoki taqa jungining boshqa yerlarida bir xillarda o'xshab ketgan jarayonlarni qandoq tushunalaymiz. Bu eli degan misol hamda boshqa rayonlar, boshqa tillar, boshqa millatlarga nisbatan bir xil bizga yangi bir chanchi bir alamdi. Shu taraflarni ko'proq tadqiq qildim. Asli unda bir aloqa maxsus bir iliga qiziqgan ya yo'q men, ammo burunlarda men adabiyot darsliklari bo'lamdi yoki bo'lmasa har xil aloqa adabiyotga oid asarlar bo'lamdi, ularni ko'rib ajab g'uljidan shoir chiqdikan desam, amaliyotda undoq deyishmi, unda deyish bo'lmaydi meni nazarimda. Keyin qarasam bir xil amaliyotda hamma yerda shoir chiq, faqat hamma shoir darslikka kirib ketmaydi, hamma shoir bir xil klassik shoir deb qaralib ketmaydi. Nemishqa ma'lum mushu shoirlar klassik deb qaralib qolgan, nemishqa boshqa shoirlar klassik degan kategoriyaga kirmagan, nemishqa ular darslikka kirmagan, nemishqa ular bunda bir adabiyotga oid kitoblarga kirmagan yoki unutilib ketgan yoki faqat o'zining yurtida to'nilgan. Mushu masalaga qiziqib men davomliq uni cho'nqirlab izdinib mushu dissertatsiya yozgan, ham hozir kitob yozyapman. Shunga qiziqishim ashyodan boshlangan. Shu dastlab men bakrak
shu tilshunoslik u bu ishlar qiziqdim keyin shu adabiyotga bakrak qiziqdim andan hozir shu endi bir adabiyotni tadqiqlayverib bir tarix shu tarixqa qiziqdim hozir shu o'zimni tarixshunosim bo'ldi lekin adabiyot nihoyatda muhim bir nima deymiz men bakrak mening tadqiqotim shu tarix tariximi adabiyotimi munosabatli kamiyati ikkisining chegarasida desam bo'ldi to'g'ri chunki endi hozirgi sharoitimizda bizda tarixiy materiallar masalan nuqul tarixni yozgan materiallar asosan yo'qlam deyarli shu andimshu burunqilar yozgan kitoblardan garchi u tarixiy roman bo'lsinmi lekin yana bir xil tarixiy chinliqni aks ettirdi deb shu orqali tariximizdan yaqin uyg'urlarning yaqin zamon tarixini asosan shu hikoya kitoblardan bilyapmiz desak bo'ldi siz degandek uyg'urlar iliy rayon uyg'urlarni orasida bir isyonkor ro'yi bor bu birga adabiyotimiznimi birga tarixdagi bir necha qitimliq cho'ng tarixiy voqealarimi ularniki shu ilidan boshlanib yoki shu tariximizga deymiz zo'r ta'sir ko'rsatgan kishilarniki shu g'uljiga iligib to'pinib qilishimi balkim ulardimi shundaq bir xil nima bo'lishi kerak deb o'ylayman masalan tushuncha mishani ish boshlig'i bo'ludi mishani eng tez bir unumni ko'gi bo'ldi deb shu shunga man hamda o'yldim balkim ilini tanlagan bo'lishingiz mumkin deb chunki endi tadqiqot yo'nalishingiz sotsialistik jamiyat tuzumi bo'lgandan keyin shu to'g'ri asroq paranglashsak boshda man bir necha sotsialistik jamiyat tuzumini tadqiq qilgan ilmiy maqolalarni o'qigan edim shu amerikada o'qigan bir necha hanzu jamiyatshunoslarning maqolasi ekan keyin bu maqolalarni to'g'ridan tushiryaptimi topqilyapmidi lekin ularga bir o'rtoqlikni sezdim bu sotsialistik bularning tadqiqotida sotsialistik jamiyat tuzumi bir jamiyat tartibi u nuqul tuzum emas debdi u chiqiroq bir dinga o'xshaydi deb chunki bular deydikan bu asl jamiyat tuzumi masalan kapitalistik feodallik u odamlarningki yurish turishi qandoq gap qilish degandek mana turmushdiki odatlarni belgilab bermaslik kerak deydikan masalan kiyinishi faqat dindilar shundoq bo'ldi deb masalan islom dinimizda kiyinish qoidalari hammasi belgilangan emasmi bu sotsialist tuzummi kishilarni qandoq kiyinishi qandoq gap qilishi nimani qilish yoki qilmasligini belgilaydi shunga sotsialist tuzum jamiyat tartibidan ko'ra bir dinni e'tiqodga aylanib qoldi buning ishongan odamlar boshqaning ishonchi bo'lmaydi deb hatto hech qanaqa dinga ishonchi bo'lmaydi yoki boshqa jamiyat tuzumiga ishonchim bo'lmaydi deydi ekan sizning buningga bo'lgan qarashingiz qanday men buni sotsializmga bir nima deymiz bu sotsializmlar emas boshqa bir ideologiyalarni taqli bo'ldi amaliyotda 20 asrda paydo bo'lgan 19 asrda paydo bo'lgan har xil ideologiyalarda siz degandek omillarni siz degan taraflarni kerakli bo'ldi u nuqul holda sotsializmlar emas amaliyotda har xil izmlar bor bu narsa bu hamda siz degan tadqiqotchilarniki demak bo'lganini men tushundim shu ash tarafdan balkim dinga o'xshab ketadigan yerlar bo'lishi mumkin ammo siz o'ylasangiz amaliyotda sotsializmdan boshqa davlatni intayin nima deymiz qattiqqo'lliq bilan boshqaradigan boshqa sistemalarmi kerakli bo'ldi siz degan taraflarni shu sotsializmga eng qarshi bo'lgan ba'zi unda bir sistemalarmi kerakli bo'ldi masalan mashunaqa kiyinish kerak yurish turish jihatdan mashunaqa bo'lishi kerak mashunaqa gap qilish kerak mashunaqa o'ylash kerak degan sistemalar jiq bo'lgan 20 asrda siz degan tarafni men bagrak bir xil hozirgi zamonga tava bir narsa deb qarayman burunqi sistemalarda balkim u bak kang bir savol hamda lekin ham mening o'zimning tadqiqotiga bak nima deymiz u boshqa bir soya hisobda u sizning deganingiz ammo men buni bir sotsializmga bir nima masalaga bak alohida bir narsa emas alohida munosabatli emas boshqa sistemalarda kerakli bo'ldi bu bagrak bir hukumatninki xalqning turmushiga qanchalik oralashtirganligiga munosabatli bir narsa mayli sotsializm bo'lamdi fashizm bo'lamdi boshqa sistema bo'lamdi
Яки сиз дегендек динни бир динни өкмөт болам да динни өкмөрөн. Сиз дегендек ундай өкмөттүнке халык турмушуга орлоштурган иштерди ар кыл системаларды көйгөлө болду. Амма бу мушу якынкы бир асыр яки ички асырда көпрөк көрүлгөн. Унун себеби өкмөтлөр мушуна күчкө ээ болгон энди. Бекрек орлошко. Амма бу şu başka tarihçi nasıl tetkilegan meselelere belki bir kırak buldu şu mümkün şu an hem de nek meydanda aram muşuncak cevap verelim ben belki tamam yaxşı buldu şimdi akılıp hem de ma ilmi makalanızın ki əsli temsi kesek müşğulcu dihanlarının ki neymiş doğru ama bu makalanın ilmiyliki bək yoxur ki hem şimdi adımı radyo anlıqçılarımızga ama bak bir til bilen çünüşlik bir til bilen мужи илизиялерининки, муж социал тузумда яшаватқан илизиялерининки уйгур тарихи ва мадениятлик ролини, ахмитини анки уларнинг қайтириб бу тузумга кўрсатган бир немис рол тўғрилиқ бир азроқ сўзлаб бера оламизки? Албатта. Шу тадқиқотимнинг натижаси мундарақ бўлди. Шу асли 18-19-асрда ҳам биринчидан джунғарлар, андан манжулар Çin hakimiyeti şu altı şehirden xeyli köp adam köçəgən İli Vadisi'ğa. Şunun bilən hem de qulçuluqla, tarancıla bir asası tarancı digəndək bir cəmiyyət peydab olğan şəkilinib ondan bir xeyliqə deyimiz özgə çüşlük bir mədniyyət ki iqib olğan. Aşına bir mədniyyət şəkləngən o yada. Ondan ma Çin sulalısı da ma Şinjan tarafı toplan bulab andın Yaqub Bey xanlığı İli Sultanlığı degendek yerlik hakimiyetle kurulub bu alıqı şu işlerinin ki aldı keyinde Rusya arlaşıp İli Vadisi'nin bir kısmını bir soğuk anlamaz mı? Andın şunun keyin ma alıqı Çin hakimiyeti Şinjanı qaytdın elib Rusiya bilan nima qilib aloqa deyishib İli Vadisini bölüşgan desek bo'ldi. Andan shuning bilan İlida yashayotgan tarançılarınınki bir qismi Rus imperiyasi qolgan, bir qismi Çin imperiyasi qolgan. Shuning bilan tarançılar bir xalalıq çigradaş nimdə çigranınki arış kitabında yaşadığan xalq bolğan həm bu bəlkə mühim bir tarixi rol oynayan desək boldu. Çünki 20-ci əsrdə birincidən Rusiyada sosialistik inqilab bolğan, sosialistik hökumət qurulğan, qurulub balab, andan əlaqə bir xalalıq aldı da Bizi istibaklı qaysi millətlər bar, qaysi tıllar bar dəb hər xil tədqiqatlar qılğan andın yerlik ziyalılar, yerlik tarançı ziyalılar andın bəzi tatar yəki başqir adamların arlaşqan, bu işi qatlaşqan yerlik ziyalılar hökumət bilən deyişib nait mürəkəb bir cəriyanlar bar bu yada deyişib andın ahiri tarançıdək tarançı bulamdı, ya ki uyğur bulamdı, ya ki başqa talığı qılınamdı, digəndək hər xil bəs münazirlər bulab. Bu işinin aldı keyində, Sib İttibaqıda uyğur digən bir millət talığısı itiraf qılınıqan. Bu işini həm də şu David Brophy yazıqan, Uyghur Nation digən kitabda indayın təbsili tonuşdurulğan. Şu an, onu da bək qalığı uzaq toxtalmı, saxmı buldu bugün. Amma Sib İttibaqıda Uyğur digən atalığı itiraf qılınıb bu 30-cı illərdə. Amma oxşaş, nəmə deyim, şunu bilən bir vaxtda Şinjanda 20-ci illərdə, 30-cı illərdə bir, nəmə deyimiz, millətçilik dəmdoq, ya ki, milli an dəmdoq, Uyğur millətigə ayət bir hərəkətlər, iqimlər, fıqımlər taqılışqə başlıqan. Amma ziyalılar arasında boğanda, o xəliq arasında olmuşluq əməz, ləkən ziyalılar arasında aşına fikirlər daxilə işqə başlıqan. Amma bir xəliqə
Gulcan'ın ki rolü çoğun boğan demiş kadısınız. Çünkü alıkçan 10. yıllarda, 20. yıllarda alıkçan o ilaqı bir xil ilaqı Çigra'nın erişki tarifde yaşaydıgan bir camet boğan ikiyen. Taranışlar arası da, mesela Şincan tarafından Sivit'ke barıdıgan, köçüdüğün Sivit tarafından ili, ya ki çöçekke köçüdüğün işler nait köp boğan. Nait köp boğan. Badı geldi sıkışlık, münasit koyuk, tukançlık münasit bulamda, dostluk münasit bulamda, ya ki pikirdaşlık münasit bulamda, pikir amaçtırış, münasit nait koyuk. 20-ci illarda, 30-ci illarda, ili da mətbuatçılıq xili baldır başlanğan. Həm undumum, şündaq bir Çigranın ərəşki tərifdə yaşadığan bir cəmət işgənləgi mühim boğan. Şipografla, ubu, mətbuatçılıq üskünləri iliyə baldıraq taq alğan. Həm də əlbəttə şu Atuş, Qəşqər, Aqsu, başqa yələdim, bu mətbuatçılıqın bəxilləri boğan. Bu başqa tərəflərinin ki başlanışları boğan. Həm onda yurt mu yurt talışıb, kim boldur qoğan, kim yaxşıraq qoğan digəndək onda bir talış tatışlarını bugün başlamasaq mı boldu? Amma umumi cəhətdən sosialistik iliyə andən əlaqə pəni marib, matbaçılıq digəndək iqimla Gulcada xeli boldur küçki iqi boğan. Taqılışqı başlıqan həm bir xələdəqə umumi iqim boğmasımı, əmma məlum dərəcədə bir xələdəqə mürət toplaşdımdıq, ya ki, işqib məlum dərəcədə bir xələdəqə qoşun boğan, bir qoşun şəkiləngən. Məsələn, Rus tillik məktəblər, tatar məktəbləri bulamda, Rus məktəbləri bulamda, aşınlar axbir məktəblər içilib, Lut bulamı təlib ki, oxşaş adamlar şu məktəblərdə oxub, bir xil siv itibaqıda besilğən kitablar Gulcığa xili taq alğan. Oş kitablarını körüb, təsirgə uşurab, meyli sivit uyğur şairlərinin ki təsiri bulamda, meyli tatar şairlərinin təsiri bulamda, işqib bu kitablar, bu ideyallar, bu adamlar Gulcığa təsir göstərgən. Bu ılıqı Gulcının ki, müşündaq bir Çigra rayon işgənləkəgə münasibətlik, əmma başqı tərəbləri mə bağ mənəngçi boğanda. Altı şəhər tərəbdə, cənub tərəbdə, ılıqı bir xil dini məktəb, Andın əlaqı umumi cəhətin dini sistema nait küşlük. Məsələn, əlaqı mədrislə bulamda, meçidlə bulamda, andın hər xil dini ölümə aşıyada küşlük. Andın əlaqı Gulcada, məsələn, 19-cı əsrdə, əgər şu vaxt ki, qul yazmalar qarısanız, tarançılarının ki, Aşına qarşı inək, tarançılar özləri təxə şu vaxtda, ilidə bizdə ondaq bir xilliqə marib, unçlı küşlük əməz, digəndək bir qəblərini körələyəsiz. Demək ki, bu oğunu İslam marib, unçlı küşlük əməz demək ki, əməliyyətdə. Əmə 20-ci əsrdə, 30-ci ilədən başlayıb, Şincanda bir xilliqə pəni marib, sosialistik ideya, Andın dindin xali nəsələ, mühimraq bir nəsəqə aylanğan. Əgər 20-ci ilaqıca Uyğur diyarıdaki musulmanlığa nəsbətən marib digən ufqun bəqərək İslam maribi, dini maribini közətgən bolsa, 30-ci iladın başlayıb, məlum dərəcədə bir özgürüş başlanğan. O, birdəmdələ bolğan özgürüşə məsələtdə, əmma İngilizcədə bir ufqun ba, mədəniyyət məbləği, cultural capital, ya mədəniyyət dəsmayəs edəmdəq, onu qanaq tərcüm qısaq bula. Mədəniyyət dəsmayəs desək, dəsmayəs desək yaxşı. Mədəniyyət dəsmayəs desək, o qanaq nəsə desəniz, ələqə, o bir pul əməz, material əməz, o bütünləy ruhi bir nəsə. Mədəniyyət dəsmayəs deyəndə, o bəlkə marib buluşu mümkün. Ya ki, təxə, siz qolunduğan şivə buluşu mümkün.
qaysi bu tilniki qaysi shivisi bir nupuzliq deb qaraladi, innovatlik, obro'liq deb qaraladi. Yoki bo'lmasa qaysi turdagi ma'rif nochi deb qaraladi. Diniy ma'rif bo'lamdi, pani ma'rif bo'lamdi. U nurg'un bir amillarga munosabatli, tabiqa, jo'g'rafiya, nurg'un ishlarga munosabatli. Ammo mən tədqiqat cərəyanda bunu hiss qıldım. 30-cı illərdən başlayıb Şincanda siyasi səbəblər tüpəylədən əsasən. Nokul halda siyasi yeməz, amma siyasi səbəblər tüpəylədən, həm başqa səbəblər tüpəylədən. Əsli 6 şəhər, 6 şəhərdə küçlükrək bulğan mədəniyyət dəsmayəsindən ki, küçü asta-asta bir xilalıqı acizlaşqı başlanıb. İlida sel küçlükrək bolğan mədəniyyət dəsmayəsi küçlükrək bolğan. Qandaq desəniz, əsli, məsələn, 20-ci ildən burun deyili, 100 yıl burun deyili. 100 yıl burun Uyğur diyarıda, əgər siz parsça, ərəbçə bilsəniz, siz nəhayət bilimlik bir adam bilirsinizdən. Amma 30-cı ildən başlayıb, əgər siz rusça, ya ki xəncə bilsəniz, bu əlaqə bəqrək, əmdə siz bir bilimlik adam əmdə. Bu, mən abay digəndək, bu bir dəndilə özgərəb kitabdığa nəsə əməz, o əlaqə bir cəriyan. Əmma, mən əlaqə 1870-ci yıllarda yazılğan qoy yazmalarını görsəm, Əqiqdən bir xil ilidə, nəmə deyəməz, qulçuluqla özləri yazıqan nəsələr görsəm, qulçuluq tərəbdə, ili tərəbdə marib, küşlük əməz, aciz deyən gəb, xeylə bə, uşraydı o gəb, çö? Əmma, 48-49-cı ili boğudu, Əhmədcan Qasiminin ki, bir nutqda, bir nutqmı, yəni qalısədə bir gəb uşraddım, onu şu disertasiyamda, nəql kəldirdim. Ürümçüdəki, bu deyidim, ürümçüdəki atalmış ali bilim yurtlərdə oxuatqan hər qandaq yaşla əməliyyətdə Qulcudəki toluq ultra məktəblərdə oxuşunu təximo əvzəl görüdü. Deyidim. O, 49-cı ilə gən gəb. Oyla baxım. Bəlkəm 30 yıl içi də, ya 40 yıl içi də, 30 yıl içi də əməliyyətdə, 30 yıl içi də ili Bir xil, çət rayon, marib aciz dəb qaralıqan bir yədən, bir xil, ən noçiyə dəb qaralıqan bir yəgə aylanqan. Əhmədcan Qasimi aşındaq digən, o əlbəttə özü qulçuluq boğandik əşində deyid o, deyişi mümkün, əmma ondaq əməz. Əməliyyətə əxtən, əsası bə, şu vaxtki gizitləni kösəniz, 6 şəhərdən, ürümçədən, əşqi bəmmi yələrdən, nəyət köp adam, iləqə, kilib, iliqa kilivatqandı bolubmu yaşla. Onun hər xil səbəbləri bəl, əlbəttə. Əmma əsaslıq gəb bu yədə, ilininki abroi in dayın çoğun özgəgən. Onunki bolubmu marifqı nisbətən, ədəbiyyatqı nisbətən, umumi mədəniyyət iştirqı nisbətən, ilininki abroi bir xilqə ona 180 gradus özgərgən desək buludu. Şuan, mən tədqiqat cərəyanda şunu hiss qıldım, həm təxəmə qızıqdım, çünki buna işlər onçda köpəməz. Əlbəttə, bir coğrafiyyilik rayonunki, mədəniyyətcədki abroyuninki özgərişi təbii iş, əmma Qulcada bək pəvqələri tiz bolğan. Andın, qandaq şunçlik tiz sürətdə, qandaq bir özgərgəndə o da tədqiq qılsam, Bunu hiss qıldım. Sivil İttifaqda 20-ci illərdən başlayıb, andın Şincanda bəqrək 30-cı illərdən başlayıb. İlidə bu ilqi sosialistik iliyə, andın mən digən başqa tərəflərim, uyğur tildəki mətbuatçılıq, andın pənni marib, digəndək nəsələ, ilqi xəli baldır başlanğan.